Nə yoxsunuz? Nə kimi çağırışın, hansı? Xarici də yaşayan bloqerlər tərəfindən 24 sentyabr Bakıda təyin edilmiş aksiyada maraqlı anlar yaşanıb. Belə ki, aksiyada hökuməti müdafiə etmək məqsədi ilə jurnalistlərə müsahibə verən şəhər sakini polislər tərəfindən saxlanılıb. Həmin görüntüləri sizə təqdim edirik. Qabil idi, şərəfsiz. Gecə gündüz təşəkkür edirəm. Plan eləyirəm. Masdan çıxardım da tanımırsan. Bir siz nə tərir? Bu 44 dilli qalib gələn dövlətimiz var. Şey oldu? Yo yo mən şeyəm. Qara adam deyir, açıqlama verim də. 2 saat. Gecə gündüz. Gətir nəfərimi. Otopatrola. Beş dəqiqə. Burda aşağı asta patrola.